Noyabr ayında nişanlandığı söylenilen Natəvan Həbibinin hətta toy hazırlığında olduğu da deyilir. Bəs əgər bu belə deyilsə, onda necə? Yaxşısı budur, ifaçının özü sevənlərini məyus edəcək, həm də sevindirəcək fikirləri ilə dilinin altında saxladığı sözlərə aydınlıq gətirsin. Natəvan Həbibi yenicə kölgədən çıxıb ışıq üzü görən mahnısına çəkdirdiyi klipi haqda dilini dodağını qıfıllayıb, heç nə demək istəməsə də sənə adlanan mahnısı haqqında ürək dolusu danışdı. Artıq klipin bütün nüanslarını, bütün backstage-ləri falan hamısını sizə həm göstərəcəyik, həm danışacaq. Bugün biz mahnıdan danışaq. Deməli, bu həftə mən artıq yeni mahnımı təqdim elədim. Adı Sənə, musiqisi və sözləri Murad Arifə aiddir. Aranjmanı Nadir Naxtfula və Muxtar Absenovun əməyi, çox böyük əməyi var bu mahnıda. Düşünürəm ki, mahnı çıxmamışdan artıq, yəni teaserlar efirə yəni buraxılandan sonra, sosial şəbəkələrə buraxılandan sonra artıq insanların sevgisini qazanmağa başlamışdı. O da mənə çox sevindirmişdi. Doğrudan da ki, indi də sevinirəm ki, radio dalğalarında artıq səslənir və insanların reaksiyasını duyuram. Deyilənlərə görə çox xoşlarına gəlir. Bəzi müğənnilər düşünür ki, mahnı yalnız dinləyicilər tərəfindən müsbət rəy qazandıqdan sonra klip çəkməyə başlamaq olar. Bəs sizdə vəziyyət necədir? Mahnıdan heç bilmirdim reaksiya nə olacaq, amma klipi artıq bilirdim ki, klip çəkdirəcəm. Çünki özüm bu mahnını çox sevirəm və özüm onu elə bil ki, istədim görüntülü olsun. Biz əslində fotosesiyaya başlamışdıq, sonra prosesdə fikirləşdik, yox, davay, yığaq cəmatı, lazım olan kadrları çəkək, amma birinci gündən sonra artıq əməlli başdı, yəni hər şey düşünəndən sonra, danışılandan sonra bir neçə gün yəni çəkilişlərimiz oldu. Oktyabr ayında nişanlandığı söylənilən, artıq sevənlərinin həbibisi yox, bir nəfərin sevgilisi olduğu deyilən Natəvanın barmağında nədənsə nişan üzüyü görmədik. Yox, mən heç nəyə özüm demirəm. Kim nə deyib, kim nə eşidib, yəni siz özünüz araşdırın. Üzüyüm barmağımda olanda heç fikir verməmişdiniz. Bu gün bəkəm yaddan çıxıb siz görmədiniz və yaxud da ki, çantamdadır. Mən özüm heç nə demirəm bu barədə, heç kimə də demirəm və deməyəcəm də. Yaxşı, demirsən, başa çıxın, niyə demirsən? Ona görə demirəm ki, o mənim şəxsim, şəxsi işimdir, o mənə aiddir. Ona görə demirəm ki, istəmirəm kimsə məndən daha çox məlumatlı olsun, istəmirəm. Yəni, mən heç kimdən maraqlanmıram, yəni heç kimin işi ilə, şəxsi işi ilə daha doğrusu maraqlanmıram. Ona görə də istəmirəm mənim də şəxsi işimə kimsə, belə deyək də, müdaxilə eləsin. Sən demə, qara qızın dərdi, niyyəti başqaymış. Bu çox ciddi məsələdir, qarşı tərəf çox ciddi insanlardır. Ona görə də biz bunu şov naminə eləməyəcəyik. Yəni, ay kimsə görsün, kimsə nəsə müzakirə eləsin filan. Bunlar bizə lazım deyil. Mahnılarımızdan danışsınlar. İfaçı evləndikdən sonra şov biznesdən gəlir əldə etməyi bir kənara qoyub, necə deyərlər, ər çörəyi yemək istədiyini söyləmişdi. Bəs indi? Mən özü çoxdan bunu həyata keçirmişəm. Bu artıq neçə müddət elə var. Yəni,
Mən demək olar ki, ancaq sənətlə məşğulam. Yəni, elə məclislər var ki, mən ora getməliyəm. Yəni, elə insanlar var ki, elə dostlarımız var ki, elə ailə dostlarım var. Elə, yəni, o məclisdə mən olmalıyam. Amma daha çox sənədlə, yəni, bu televiziyadır, bu radiodur, bu saytlardır falan. Yəni, bu sadəcə yəni, işdir. Nə deyirik? Ailə həyatın xəyallarındakı ağ aqlı oğlandan başlasın. Xoşbəxt ol. Başıma bələ masın.